Hoş geldin. Sağ ol. Allah versin. Yapsın. Vaziyet sağ ol. Aman gibi sen ha. Allah affediyor biz kısmet belasın. Devam ben benim daha bugün. Ha? Seyit kalan alalım. Sen de hoş geldin sana. Sen sağ olsun. Sağ olsun. Sağ olsun. Seyit baba. Evet baba mekanın. Gözüm ağlayıp parçalarından biri de bizim kardeşimizdir. Hem şey geldi bize kömür edeyim. Hem şey bizden. Hem fikir olur. Sağ ol Seyit. Sağ ol. Sen hoş geldin. Sağ ol. Şimdi Umut baba da kamera arkasındadır. Thank you.
Bəli. Yəni həqiqətən də istəyirsən ki, yəni çıxmayasan, ifa eləməyəsən, yəni qoymurlar. Yəni tələbələrin ifaları, yəni o belə bir söz var, deyir ki, qıraqdan baxana döyüş asaq, gəl, xeyr. Yəni, Elibala məktəbinin gül balaları. İstər istəməz cəlb edir ki, çıxın, öpürəm sizləri. Sağ olun, Umut, sağ olun. Hava sizlərə var ləsin. Eldəniz mədəmi yaşayış yeri, Gəncə şəhəri, iş yeriniz, təmin olsalar, mədəni sıranın qapısı, xalqın dağlarının üzrə çıxdı. Biz həmişə hazırıq, qəbul eləyək. Nə biliriksə, tələbələrlə paylaşaq. Buradan bütün dostları salamlayaq. Şubalan kəndini salamlayaq, Rüfət balanı. Rüfət bala, sinif yoldaşlarımızdan salamlayıb. İnşallah görüşəcəyik. Bir dənə qəşəng. Onsuz mümkün deyil. Bir dənə də gözəl dədə baba qoşu şapaları salın. 3, 3, 4. Sən də keçkinə, kes ora qoşanın dalına. Hə, indi həmən qoşu şapalağı seyitlə salın. 3, 4. Öpürəm sizi, var olun.